Bal min bir dərdin dərmanıdır. Astaranın Miki kəndi təmiz balın ünvanıdır desək yanılmarıq. Arıçı Vüsal Hüseynzadənin min bir zəhmətlə ərsəyə gətirdiyi bu balı aşağıdakı nömrəyə zəng vurmaqla əldə edə bilərsiniz. Çatdırılma pulsuzdur. Əl-ayaq barmaqlarının uyuşub, qıc olması insanı gözləmədiyi halda yaxalayan xoşa gəlməz haldır. Daha çox yuxuda, gecələr, suda, soyuqda olur. Yəqin ki, bir çox gənclərin dərin çay və dənizdə üzərkən barmaq və ayaqlarının qəfildən qıc olması səbəbindən batması faktlarını eşitmisiniz. Əgər bir insanda ayaq barmaqları həftədə 2-3 dəfə və artıq qıc olarsa, bunu diqqətdən kənarda qoymaq olmaz və artıq alt səbəblər axtarılmalıdır. Son zamanlar əhali arasında geniş yayılmış barmaq qıc olmasının səbəbləri və müalicəsini araşdırılıb. Ayaq barmaqlarının qıc olma sindromunu yaradan faktorlar əsasən bunlardır. Orqanizmdə sinir sistemi üçün vacib olan maqni, kalium, kalsium, fol turşusu, D vitamini, dəmir kimi mikroelementlərin defisiti. Bir sıra dərmanların qəbulunun əks təsiri. Zəif qidalanma və uzun müddət ac qalma dietalar. Hamiləlik. Aşırı tərləmə, daimi stres, əsəb, qidada zülalın çoxluğu, ət yemək, idmançıların əzələ artıran idman qida əlavələri çox qəbul etməsi, ayaq və barmaqların travması, onurğa problemi, astaxandroz, ayaqlarda damar problemi, yastı ayaqlılıq, donma, soyuma, narahat, sıx ayaqqabı, ağır çəki, qan dövranına düşən bəzi infeksiyalar. İşlə bağlı ayaqlara yük, çox ayaq üstə qalmaq, nəmişlik, rütubət. Bu səbəblərdən bir çoxunu özünüz görüb ayırt edirsinizsə, deməli onları aradan qaldırmalısınız. Digər sizdən asılı olmayan səbəbləri həkim araşdırıb, dəqiq diaqnozu tapmalı və müalicə təyin etməlidir. Qıc olma zamanı nə etməli? Ayaqlarda barmaqların sıxılması zamanı yaxşı olar ki, ayaqları soyuq sətə və ya suya qoyub, sonra dərhal uzanıb ayaqları ürək səviyyəsindən yuxarı qaldırmaq lazımdır. Bu zaman qan barmaqlara kimi qovulur və spazm, ağrı azalır. Dəhşətli ağrıda barmaqlara iynə ucu batırmaq da qıc olmanı tez kəsir. Təsadüfi deyil ki, peşəkar üzgüçülərin yanında həmişə iti uclu iynə olur, suda qıc olma tutanda onlar bunu ayaqlarına batırırlar. Əgər avtobus təyyarədə qıc olma tutubsa, dəhşətli ağrıya baxmayaraq ayağa qalxıb, ayaqqabısız gəzişmək və ayaqları ovmaq lazımdır. Həmin vaxt duzlu su və ya mineral su bol içmək də lazımdır. Əgər ağrı və qıc olma kəsmirsən, barmaqları elastik sarğı ilə sarıyıb həkimə üz tutmaq mütləqdir. Hansı həkimlərdən keçməli? İlk növbədə ümumi baxış üçün terapevt və nevroloqa müraciət olunur. Daha sonra ortoped, fleboloqla daha dərin müayinələr aparır. Ayaqların və onurğanın rentgeni, damarların ÜSM müayinəsi, qan analizi, qanda vitamin və mineralların təyin olunur. Qıc olmanın səbəbi araşdırılıb, ona uyğun dərmanlar yazılır. Eləcə də dieta, mazlar, kremlər, vitaminlər, fiziki idman, hərəkətlər, fizioterapiya təyin edilir. Ofisdə çalışanlar hər bir saatdan bir qalxıb 10 dəqiqə gəzməlidirlər. Evə gələndə ayaqlar isti vanna olunmalıdır.